İt əlindən biz çölə çıxa bilmirik. Mənim nəvələrimin neçə dəfə cumubdu üstünə. Səhər-səhər 5 dəqiqə qalmış uşağı mən avtobusa qoyuram. İndi yenə yaydı, qoymaq mümkün deyil. Qışda heç qoya bilmirəm. Sizdən çox-çox xahiş eləyirəm ki, bu itləri ləğv eləyin. Belə olmaz. Vallahi ölürük da bu itin əlində. Qurana and olsun ölürük. Bax o körpə nədir? Bir əzadda elə deyil. Və onu it tutsa mən nə qayıracam? Ulduz Ağayev və Sabunçu rayon Zabrat qəsəbəsi sakindir. O, sahibsiz küçə itlərinin çoxluğundan şikayətçidir. Bu problem yalnız Ulduza xanımı deyil, Zabrat sakinlərini çox narahat edir. Nə uşaq, nə böyük çıxa bilmir bayram. Sumurlar, nə məktəbə gedə bilirlər, apteklərə məsəl üçün uşağı göndərə bilmirik. Çoxdur itlər, topası bir uşaqlara hücum eləyirlər. Neçə dəfələrlə olub burada. Balaca az yaşlı uşaqlara hücum eləyirlər. Hətta böyüklərə də hücum eləyirlər. Burada var balalı itdir. Yanından keçən olanda nə böyük, nə kiçik cumur, hücum eləyir. Özüm burada 20 ildən çoxdur bax bu məhəllədə yaşayıram. İtin əlindən valla bezmişik. Elə olub ki, qaçmışam qapıya ki, görüm kimi yeyir burada it. Saat 6-da mən evdən gedirəm işə. Mən itin əlinə mən gedə bilmirəm mən işə. Nə uşaq itin əlindən qaça bilir, nə bir şey eləyə bilir. İtlər ancaq məhəllədə gecə çıxmaq mümkün deyil itin əlindən. Günüz ora-buraya qaçıb girirlər. Amma gecə hamısı çöllərdədir. Mümkün deyil burada yola irizə çıxmaq. Mövzu ilə bağlı Sabunçu rayon icra hakimiyyətinə sorğu göndərdik. Qurumdan bildirildi ki, sahibsiz heyvanların sığınacaqlara yerləşdirilməsi sahibsiz heyvanları qayğı mərkəzi tərəfindən həyata keçirilir. Bununla bağlı sakinlər tərəfindən rayon icra hakimiyyətinə edilən müraciətlərə əsasən müntəzəm olaraq sözügedən mərkəzə məlumat verilir. Açıqlamadan sonra sahibsiz heyvanlara qayğı mərkəzi ilə əlaqə saxladıq. Onlar isə bildirdilər ki, heç bir açıqlama verə bilmərik. Sakinlər aidiyyatı qurumlarda məsələyə daha ciddi yanaşılmasını və küçələrdə təhlükəsizliyin təmin olunmasını istəyirlər. Musa Hüseynli, Vüsal Bayramov, APA TV.